Kanada 2020-ci ildə Tokyoda keçiriləcək yay Olimpiya və Paralimpiya oyunlarında iştirakdan koronavirus pandemiyası səbəbiylə imtina edib. Məlumata əsasən bu qərar çətinliklə qəbul edilib. Kanada Olimpiya Komitəsi və Kanada Paralimpiya Komitəsi, Beynəlxalq Olimpiya Komitəsini, Beynəlxalq Paralimpiya Komitəsini və Ümumdünya Səhiyyə Təşkilatının təcili olaraq oyunların keçirilməsini bir il təxirə salmağa çağırır və biz bununla bağlı bütün çətinliklərdə öz dəstəyimizi təklif edirik. Qeyd edək ki, Tokyoda keçiriləcək yay Olimpiya oyunları iyulun 24-dən avqustun 9-una dək baş tutmalıdır.